Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində Araz marketin arxa hissəsində yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonuna dək baxın. Ev haqqında məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşlı. Qaz, su, ışıq daimidir. Kanalizasiya sistemi mərkəzidir. Həyətə 2 maşın rahatlıqla daxil olur. Girişdə sağ tərəfdə ağac və gül əkmək üçün yerdə saxlanılıb. Evin dörd bir tərəfinə keçid mümkündür. Qiymət 55 min manat. Real alıcıya indirim mümkündür. Hal-hazırda evdə tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Ətraf tam yaşayışdır. Qiymət 55 min manat. Daxil olduq evə. Evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3 onlu. Sol tərəfdə mətbəx yerləşir. Pəncərə səhətə baxır. Sağ tərəfdə qonaq otağı, qonaq otağında pəncərə səhətə baxır. Dəhlizin sonunda sağda bir otaq. Və solda isə ikinci otaq. Burada hamam və sanitar qovşaq, ikisi birlikdə. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində Araz marketin arxa hissəsində 2 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Ev yerdən kürsülü və qoşadaşlı, kommunal və kombi xətləri çəkilib. Kanalizasiya sistemi mərkəzidir. Qiyməti 55 min manat. Real alıcıya endirim mümkündür. Evin yanında bu proyektə oxşar əlavə evlər də var. Qohum ailələr üçün uyğundur. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.